Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir, Lamiya Şerbanova ilə İyad Xəbəri efirdədir. 1 yaşından köçkün həyatı yaşayan Nicat sağlamlığını evini itirib. Hal-hazırda Sumqayıtda 42 nömrəli orta məktəbdə ailəsi ilə birgə yaşayır. Nicat deyir ki, məktəbin nəm soyuq divarları onun sağlamlığını əlindən alıb. Hətta böyrəyinin birini də itirib. Onun dediyinə görə, durumları ilə bağlı lazım olan hər yerə müraciət edib, lakin heç bir kömək olmayıb. Nicat kanalımız vasitəsilə maraqlı sual da ünvanlayıb. O deyir ki, Prezident hər il məcburi köçkünlərə 8 milyon manat pul ayırırsa, bəs o pullar hanı? Biz niyə görmürük? Əgər o yardım ayrılırsa, nəyə görə mən böyrəyimin çıxarılması üçün bankdan kredit götürürəm? Oturanlar var, kresloda oturublar, harınlayanlar. Yillər babeləncəsinə ət basır ağa. Baxsınlar, görsünlər, dörd baş ailə ilə burada yaşaya bilərlər onlar. Yaşaya bilərlərsə, eyb yox. Mən onların villalarını istəmirəm, o villaların həyətində var ağa. Axranlar üçün tikdiriblər ağa. Mən eyb yox, bir həftəlik orada yaşayaram. Onlar da bir həftəlik gəlsinlər burada yaşasınlar. 25 yaşlı Nicat Zahidov Qubadlının işğalı zamanı 1 yaşında idi. Onun dediyinə görə məcburi köçkün həyatına başlayandan ağır şəraitdə yaşamağa məcbur olublar. Belə ki, Sumqayıt şəhəri 48-ci məhəllədə yerləşən 42 saylı məktəbdə məskunlaşmış Qubadlı rayonundan olan məcburi köçkün ailəsi şəraitsizlikdən şikayətlənir. Nicat Zahidovun bildirdiyinə görə rütubətli yerdə onda böyrək çatışmazlığı yaranıb. Bir böyrəyə əməliyyat da götürülüb, ikinci böyrəyində də problemlər var. Müalicəyə imkanı yoxdur. Hara müraciət ediblərsə heç bir xeyri olmayıb. Hətta Qubadlı rayon icra hakimiyyətinin nümayəndəsinin onları təqrir etdiyini də bildirir. 25 yaşım olacaq, gözümü açandan bu məsələ gedir. 1 yaşında gəlib bura, qaşqır gəlib. Bu məsələ gedir, hələ də ev verirlər, hələ də sosial. Hər ay bilirsiniz nə deyilir, hər ay, hər il deyilir ki, prezidentimiz 1 milyon, neçə milyon vəsait ayırıb. Kara gedir vəsait. Filan qədər məcburi köçkünə, misal üçün deyim də, bu 9 milyon əhalimiz varsa, bunun elə 1 milyon, 2 milyonu məcburi köçkündür. 2 milyon əhaliyə deyir, 8 milyon vəsait ayrılır. Onda bu 2 milyon içindən burada qalan sakinləri çıxsınlar. Çıxsınlar. Biz indiyənə qədər mən heç bir yardım görməmişəm bunlardan. Bircə dəfə Qubadlı rayon icra hakimiyyəti, Malik müəllim, 300 manat təminat verib bizə. Onun da ki, Allaha and olsun, heç mənim iynələrimin puluna çatmadı o. Mənim orada reseplərim var. Bu dəqiqə 3 bankda pul götürmüşsün. Bu dəqiqə reseplərim var. Nədir, nədir, mənim böyrəyimi çıxartsınlar deyə 3 bankı hələ ödəyib qutara bilmirəm. Pensiyamızı bala verir, yolu al dostum. 6 aydan bir, mən özəl klinikada kartiter olmalıyam. 6 aydan bir, əslində 3 aydır. Gedir. Məndə böyrəyimin birində şiş var, solda şiş var, sağ yoxdur deyə. Solda şiş var deyə kartiter olmalıdır ki, o prosesi davam etdirə bilsin. Gedirsən ora, orada pul, burada pul. Neyinim mən? Əynimdə yox, başımda yox, evim bu, dolanışığım bu. Neyiniyim, kimə müraciət edeyim? Dili və ağızı da açan kimi tutub basırlar soraka, cəhənnəmə bassın. Neyiniyəcək daha bu məndən artıq? Ölmək deyə, xırıldan alıraq. Allah haqqı bezmişəm həyatımdan, mən bax çörə. Deyirəm elə bezin nəzardan elə var, dəyəcəklər. Qaçqınların pulunu artırdılar, cüya, indi nəsə eləyirdilər də yardım pulunu, çörək pulu deyirik biz ona. Çörək pulunu artırdılar. Gətirib şotçik quraşdırır. Qaz yoxdur. Mən indiyənə qədər 26 ildir qaçqınam, məcburi köçkün. Mən indiyənə qədər qaz görməmişəm. And olsun Allah. Bu qazı. Yəni o mavi yanacaq deyilən bir şeyi mən görməmişəm. Əslində ondan biz pul almalıyıq, neftimizdən pul almalıyıq. O dövlətimizin sərvətidir. Heç lazım deyil onun pulu mənə. Olan bir köpüyü lazım deyil mənə. Prosto bu gözlərini açsınlar, hə? Bir o birisi dünyanın da fikirləşsinlər ki, o birisi dünyada da nəsə var. Bir kasıb əhali var. Bunları sıxıb əzmək lazım deyil. Tapdalamaq lazım deyil. Hələ Qubadlı rayon icra hakimiyyətində sahib var. Sahib müəllim. Müəllim sözünü yaraşdırmam ona. O bizi tərk edən ali bir davaladır. Ali bir məsələdir müəllimlik dərəcəsi. O heç bir insanla danışıq qabiliyyəti yoxdur. Geyib oturub hansısa bir kresloda. Və yaxud da olsun başqaları. Belə də heç kəsdən qorxacağımız yox, çəkinəcəyimiz yox. Mənim qorxumdan var. Mən 102-yə məlumat verdim onunla bağlı ki, burada insanları təhqir edirlər. Orada hələ bizdən başqa xeylə nümayəndə vardı, Qubadlı ailəsi var idi, onları da söyürdülər. 102-yə məlumat verdim, 102 xidmətindən gələn əməkdaşlar məni səhv çıxartdırdılar. Nədir-nədir, onun kabinetinə girdilər, 10 dəqiqədən sonra oradan çıxdılar. Ola bilsin ki, hələ orada pul verib onlara, rüşvət verib. Biz bu ölkədə yaşayırıq. Nicatın anası Ramidə Verdiyeva da oğlunun dediklərini təsdiq edir. Hökumət qurumlarının məcburi köçkünlərə laqeydliyindən danışır.
Özüm qal təzikim var, təzikim qalxır bir dən hara. Bax, iki dənə ləhvan var bana, Allah haqqı olubdur ki, xəssə. Axşam ola da deyir, nənə, qıçələrimizi alır. Gəlinim də, o deyir, psixolog xəstəxanada, psixəstəxanasında orada yatıbdır. Bax, burada bana dolanmaq olar. Bir qızım da boşanıbdır. Zehzinin hamısı o deyir, məhtəb üçüncü də bu zamanda çürüyür. Bir uşağına. 8 nəfər iki panelin altında qala bilər. 26 il. Qaç günlük ola bilər? Bizim hökumətimiz var, bizim prezidentimiz var, qəşək qərarımız var, qanunlarımız var. Niyə baxır bu hökumət? Niyə bax biz qaç günlərə? Mən istəyirdim, arzulamışdım ki, gələn bu həyatda belə bir vəziyyətdə yaşayam burada. Mənim özümü geyirim, yurdum, evim, eşiyim, ay bala. Hara müraciət edibsiniz bundan bağlı? Biz icra hakimiyyətinə müraciət eləmişik, bala. Sumqayr kanalına. Qaç gün qama getmişəm, bax uşağım ona. Uşağım hara gedirsə, bala işə götürmürlər. Nədir, nədir? Arzulamışdım ki, uşağım böyrəyini birini itirə. Buna iş tapılmıyor. O birisi de yaxşıdır. O birisi de yaxşıdır. Neyini? Pensiyasında düzeltirlər ki, sən bu uşağına sərk edəcək. 55 maaş pensiya verir, bala. Bu 55 maaşdır. Bu neyləsin bu uşağa? Neyləsin da? Abdullah Vafiq doğuş vaxtı beyin travması keçirir. Lakin ailə bundan geç xəbər tutur. Onun xəstəliyi inkişaf edir və beyin iflicinə çevrilir. Uşağın atası Dünya Malı deyir ki, əvvəllər iş olanda işləyib uşağı müalicə etdirə bilirdi. Amma indi nə iş, nə də pul var ki, uşağın müalicəsini davam etdirə bilsin. Biz şikayət edirik bizim balamıza, baxın. Onlar göz yumurlar. Başları ancaq qarışıb harada boş torpaq görsünlər. Orada bir villa uzatsınlar. Bunlar yaddan çıxıb. Belə uşaqlar da yaddan çıxıb. 5 ildən sonra mən belə baxıram ki, Azərbaycan Respublikasında heç kim qalmayacaq. Nə də ki, torpağı, vətəni, dövləti qoruyan bir şəxs olmayacaq. Hamısı belə xəstə olacaq. Çünki dövlət, kim deyir dövlət banlıçaları? Pulsuzdur. Xidmət pulsuzdur. İynə dərman pulsuzdur. Yalan söhbətdir. Mən çünki 8-9 ildir bu banlıçalardır. Cəllabat rayonundan olan Dünyamalı Abdullayevin övladı Afiq doğum zamanı beyin travması almışdır. Sonradan bu xəstəlik genişlənərək beyin iflicinə keçib. Ata bir neçə il uşağını öz hesabına müalicə etdirsə də, artıq bunu edə bilmədiyini deyir. Mənim övladım Abdullayev Afiq Dünyamalı oğlu 5-i 1-ci 2008-ci ildə Cəllabat rayonunda anadan olub. Və anadan olarkən beyin travması alıb. Biz 6 aydan sonra bilmişik ki, uşaq beyin travması alıb, 6 aydan sonra da döndərib beyin serveri diflicinə. Və bunun müalicəsi ilə bağlı mən gətirmişəm Bakı şəhər Yasamal rayon nevroloji uşaq banicasında bunu öz vəsaitimdən müalicə etdirmişəm. İndi elətdirə bilmirəm, düzü. Öncədən nə xəyirlə? Öncədən işləyirdim, iş çox idi, Azərbaycan Respublikasında iş var idi. İşləyirdim. Yığırdım 2 ay, 3 ay, 4 ay bir yerə aparırdım. Vaxtı vaxtında düzdür, elətdirə bilmirdim. Amma yığırdım bir yerə, aparırdım, bir ay elətdirirdim, 3 ay elətdirə bilmirdim. Dəfələrlə Səhiyyə Nazirliyinə, Prezident aparatına müraciət etsələr də heç bir dövlət qurumunun onun övladının müalicəsi üçün kömək etmədiyini söyləyən Dünyamalı Abdullayev, Sumqayıtda özəl xəstəxanada xarici mütəxəssislər tərəfindən 2 il müddətində oğlunun sağala biləcəyini bildirdiklərini deyir. Lakin uşağın müalicəsi üçün tələb olunan vəsaitə gücü çatmadığını deyərək kömək istəyir. İmkanım olmadığından 2009-cu ildən bu vaxta kimi Azərbaycan Respublikasının Prezidentinə, Canab İlham Əliyevə, Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə, Əmək və Sosial Müdafiə Nazirliyinə, Nazirlər Kabinetinə. Hamısına müraciət etmişəm və ərizə əsasında bildirmişəm. Özüm gedib qəbulda olmuşam. Mənə deyiblər ki, köməklik eləyəcək, amma hələ indiyə qədər heç kim mənə köməklik eləmir. Sumqayıt şəhər Ümid Klinikasında Angelus doktor bunu öz öhdəsinə götürüb. 2 il müddətinə sənin uşağı sağaldıb, sənə təhvil verəcəm. Mən yenə də üst tutmuşam dövlət orqanlarına, dövlət məmurlarına, dövlətimizə, yenə də bizim səsimizə eşidib bizə cavab verən yoxdur. Hər gün məktub göndərirəm, hər gün gedirəm, gəlirəm. Bugün eləyəcəyik, sabah eləyəcəyik, bir gün eləyəcəyik, yuvadırlar. Artıq 2009-cu ildən bu vaxta kimi məni süründürür. Bizim tuturan birinci bizim ölkə prezidentimizə.
Ki xahiş edirəm, bizə köməkliyə eləsin. Əgər elə bilmirsə, bizə icazə versin, biz çıxaq ölkədən. Tərk eləyək ölkəni, çıx gedək də, biz burada yaşaya bilmirik. Dövlət məmurlarına üst tuturam ki, belə insanları göz yummasınlar. Özlərinin də balaları var. Sabah özlərinin də balaları bunun vəziyyətindən düşə bilər. Prezident hər çıxışında məmurlara dönə-dönə tapşırır ki, vətəndaşlara kömək edin, onların problemini həll edin. Amma nə fayda, mənzərə göz qabağındadır. Kifayət Hüseynova 11 xəstəlikdən əziyyət çəkir. Nə yaşamağı yeri, nə də yeməyə çörəyi var. Kimə desən, hansı məmura desən, məktub yazıb, yalvarıb. Ancaq nə onun məktublarına cavab verən var, nə də ki, qapısını açan. Səbai rayonu 20-ci sahədə yerləşən Arif İsmailov küçəsi 35C ünvanında yaşayan 1-ci qrup əlil Kifayət Hüseynova 14 ildir ki, yataq xəstəsidir. Həmin ünvanda qızı ilə birlikdə kirayədə yaşadığını deyən qadın əlilliyə görə 140 manat pensiya aldığını bildirir. Lakin aldığı pul onun nə kirayə haqqını, nə də ki, kommunal borcunu ödəmir. Belə ki, Kifayət xanımın dediyinə görə aylıq 230 manat kirayə haqqı verir. Həmsinin 160 manatda kommunal borcu var. Aidiyyət orqanlara bununla bağlı müraciət etsə də, səsinə səs verən hələ də yoxdur. Oğlum, mən 14 ildir yataq xəstəsiyəm. Özüm də əlil arabası ilə gəzən adamam. 4-5 metr ancaq kimsə qoluma dəstək olanda 4-5 addım gücünü ata bilirəm. 200 kilo çəkim var. Ürəyim xəstədir. Ödüm zülal var. Böyrəyimdə daş var. Şəkər xəstəsiyəm. Pilənməm var. Gözümdə mirvari suyu var. 11 xəstəliklə mən əlillik almışam. Cəmi 140 manat pensiya alıram mən. 74 manat pensiyadır, 66 manat prezidentin təqaüdü. Qızım, atam yox, anam yox, bacım, qardaşım yox, kimsəsiz adama. Bir qızımdır, 4 yaşından əvvəmdir, bir də mənəm. Qızım da mən yataq xəstəsi olduğum üçün, özü müdarə edə bilmədiyim üçün mənə bir də nəvəmə baxır. Ona görə işləyə bilmir. 14 ildir biz belə qapılarda kirədəyik. Səbari rayon inzibati binada pasportu solta qeydiyyatdayıq. Hər yerə telqramalar vurmuşam. Milli Məclisə, sonra Milli Məclisdə Hadinə Cəpliyə, Qənirə Paşayeviyə, Milli Məclisin sədrinin özünə, Səbari rayon icraya, Bakı şəhər icraya, Sosial Təminat Naziri, Əhalinin Sosial Naziri Səlim Müslümova, Kəmaləddin Məlim Heydərova, hər yerə, Səhiyyə Nazirinə, Oxtay Şirəliyevə, hər yerə telqrama vurmuşam. 14 ildir də Səbari rayonu icrada torpaq qeydiyyatındayam. Yəni, bir əlil olaraq diqqətdən qıraqdayıq. Nə aldığım 140 manatdır, kirayə qalıram, evim yoxdur, işləyənimiz yoxdur. O 140 manatla bilmirəm, ev kirə verəm, dolanışıq, yemək, içmək alam. Gördüyünüz bu uçuq halda olan vəziyyətdə, divarları nəmişliyi olan bir evdə mən kirayə qalıram. Demirəm, mən devlətimdə məmurlar yəni şikayətə baxmır. Baxır, amma yazdığım telqramalar məmurlara çatmır. Onların əl altında olanlar vermir. Mənim qeyrətli prezidentim var. Ulu öndərimizin yadigarı olan prezidentimiz var. Azərbaycanın qeyrətli oğlu. İlham müəllimin məndən xəbəri yoxdur, mən bu cür, mənim kimi imkansız adam acınacaqlı halda yaşayıram. 10 gündən artıqdır ki, az qaldıqlarını, qonşuların verdiyi ərzaqları yediklərini deyən qadın vəziyyətinin ağır olduğunu, qarnında 45 kiloluq şiş yarandığını bildirir. İmkanlı şəxslərimizdən xahiş edirəm. Şəxsən prezidentimizdən, yoldaş cənab prezident, əgər məni dinləyirsinizsə, yalvarıram, mənə sahib çıxın. Məni ev olmasa da, heç olmasa iki sot torpaq verin, biz çadır quraq içində qalaq. Yəni, ev pulu verə bilmirik. Bir də mənim Türkiyədə əməliyyatım, imkanlı şəxslərdən xahiş edirəm, Türkiyədə mənim əməliyyat olmağıma mənə kömək eləsinlər. Mənim göndərdiyim nə telqramdan, nə məktubdan ola bilsin ki, nə Səlim Müslümovun xəbəri yoxdur, nə Kəmaləddin müəllimin xəbəri yoxdur. Nə Şəhsən Mehriban xanıma göndərdiyim, prezident aparatına göndərdiyim məktublardan prezidentin xəbəri yoxdur. Yalvarıram, cənab prezidentim,
Kemalettin müəllim. Səni bir üslubun bizə kömək eləyin. Bizi bir evdən təmin edin. Heç olmasa qalacaq, başımızı soxacaq bir yerimiz olsun. Ev pulu verə bilmirik. İşıq qaz pulu ödəyə bilmirik. 3 yaşında 4 yaşında. Bax belə hörmətli tamaşaçılar, bu həftəlik bizdən bu qədər. Əgər sizin də şikayətləriniz varsa, səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və yaxud da öz videolarınızı bizim WhatsApp nömrəmizə göndərin. Hələlik isə bizdən bu qədər. Sağ olun. Audio Jungle.